بیدادی گردش دوران کج رفتاره باخ روزگاره قل تماشا چاره باخ کرداره باخ اهل ظلمو نزه برباد ایلدی بر لحظه ده حکم عادل پادشاهو قادرو قهاره باخ صبح ساندو شبشی خلقه قبله ایدی بر چراخ گزه اقبالی گر gündüzdəki idbarə bax tav düzərdən ta ki ayrıldı dımağı pür qurur payımal oldu təpişlərdə sər-sərdarə bax mən fəqrə əmir qılmışdı siyasət etməyə saxlayan məzlumu zalimdən o dəm qəffarə bax qurtaran əndişədən ahəngəri biçarəni kəh üçün ol midbəri təbdir olan mismarə bax ibrət et ağa Məhəmməd xandan ey kəm tərcəda Ta hayatım var ikən nə şahə, nə xuxarə bax. Baş götür bu əhli dünyadan ayaq tutduqca qaç. Nə qıza, nə oğula, nə dusta, nə yarə bax. Vaqifə, göz yum, cahanın baxma xoyböz işlinə. Üst çevir Ali Əbaya, Əhmədi Muxtarə bax. Üst çevir Ali Əbaya, Əhmədi Muxtarə bax.